Salam dəyərli izləyicilər. Deməli 4 sotun içində 360 minə Mərdəkanın yaxşı yerində, Bravo'nun arxasında. Yola da ki çox yaxın bir məsafədə belə bir evimiz çıxıb satışa. Pultla idarə olunan qapı, kalitka qapısı, manqalı, daşma hovuzu mövcuddur. Həyətin qəşəng işıqlandırması var. Belə güllərlə də bəzəyiblər həyəti. Kamera sistemi var idi. Çox səliqəli evdir. Yaşıllıq. Bura verandasıdır. Oturub dincəlmək üçün. Mətbəxdən də bax qapı var, çölə çıxmaq olur. Bu da əsas giriş qapısıdır. Kim alsa Allah xeyir versin. Yola yaxın. Yola yaxın ev istəyənlər. 360 min. 4 sot. Buyur, gəl. Güzgülü belə dolab. Mətbəxinə baxaq. Salat var rəngdə mətbəx mebeli. Burası da servis. Qəşəng rəng. İstifoldur. Qonaq otağı, TV stand bax burada yerləşir, ortada. Burası sanuzeldir. Burada da baxın bax belə güzgülü şifonerdir. Dəyəri. Bu birinci bu yataq otağını çəkək göstərək. 3 yataq otağıdır. Bu birinci yataq otağıdır. Bu evin bir şeyi yaxşıdır ki, yola yaxındır. Bravo'nun arxasındadır. Evi də gördünüz də, qəşəng evdir. Səliqəli. İkinci yataq otağıdır. Və üçüncü yataq otağı, o da budur. Zəng eləyin, gəlin. Sağ olun.